Aynen. Sənə baxıram, ürəyim ağrıyır. Elə bilmə ki, səni danlayıram və ya küsmüşəm. Dərvişov İmran şirkəti öz adına keçirməsində qanun pozuntusu yoxdur. Mənə sakitləşdirici bir şey verim, sabirəyim patlayacaq. Mən sənin əlindən şirkət ala bilmərəm. Amma sənə dağ çəkərəm, övlad dağı. Çək qapını ət! Vicdan Haqqı serialı 4 may saat 21.15-də. Baş sponsor Saliton Mağazalar Şəbəkəsi. Rəsmi sponsorlar Spark İnşaat və İcaz Toyuqları.